Mən Dadaşov Qaytadan 1973-cü il təvəllüdlü bıt çanaq simiyin oynağının travması ilə yıxılmışdım. Əli Əzadə həkimə müraciət elədim. Çox pis vəziyyətdə idim. Ağrılar, çox kəskin ağrılar var idi. Ona görə də Əli Əzadə həkimin yanına gəldim. Əli Əzadə həkim məni bıt çanaq simi oynağının bir kurs müalicə ilə məni yeritdi. Demək olar ki, mən yeriyə bilmirdim. Çox ağır vəziyyətdə idim. Amma indi Allaha şükür olsun ki, ayaq üstə gəlirəm, yeriyirəm. Əli Əzadə həkimə də öz minnətdarlığımı, təşəkkürümü bildirirəm.